Salam. Hə, e, uşaqlar. Deməy biz qaldıq harda? E, 7-ci sinifdə. 7-ci sinifdə dərs keçmişdik. Nə keçmişdik? E, müxtəsr vurma düsturlarını keçmişdik. İndi bu günləri də müxtəsr vurma düsturlarının ardıdır. Yəni ki, e, iki ifadə cəminin və fərqinin kvadratını sözənə keçmişdik. Biz onları e, demişdim ki, sözlərlə öyrənin, düzdür? ə 2 ifadənin cəminin kvadratı nəyə bərabər idi? Biz bunu sözlərlə yazırdıq. Və fikir verin burda. Qoy aşağıda sizin üçün bunu qeyd edim. Biz bu düstura keçmişdik. P + B 2 ifadə cəminin kvadratı bərabərdir. Mən sizə də nə də nə dedim ki, bunu sözlərlə əzbərləyin. Yəni birincinin kvadratı üzərinə gəlinsin. 1-ci ilə 2-ciyin hasilinin 2 misli 2ab üzərinə gəlsin 2-ciyin kvadratı. İndi isə bir də fərqinin kvadratı bərabərdir 1-ciyin kvadratı çıx demişdim səkə burada çıx olur. 1-ci ilə 2-ciyin hasilinin 2 misli, yəni demişdim belə əzbərləyin üzerinə gəl ikincinin kvadratı. Bucür sizə keçmişdim. İndi isə artıq deyir ki, bunu bu şəkildə sal. Yəni iki ifadə cəminin kvadratı və fərqinin kvadratı düsturundan istifadə etməklə vuruqlarına ayır. Yəni bu hala sal deyir. Yəni biz bunu keçmişdik keçən dərslərdə, açdıq, danışa-danışa sizə izah elədim buranı ə danışa-danışa. İndi deyirik ki, bu hissəni, yəni vuruqlarını ayırma usulu bax bu olur da. Yəni bunu bu şəkildə sal. Bugünkü dərsimiz isə budur. Yəni iki ifadə cəmlinin kvadratı və fərqinin kvadratı düsturlarından istifadə edərək vuruqlarını ayırmadı. İndi biz bunu bu günləri sizinlə bərabər həll edəyik. Mən burada ayırmışam ki, vaxt getməsin. Yəni kitabda dərslikdə sizin üçün verilib. Mən də bunu tez ə, yazdım, köçürtdüm. Dedim ki, qoy vaxtımız getməsin, bunu sizinlə bərabər işləyək. Və işləyə çalışma bu tərəfdən. Burada ə, baxın, fikir verin, dərslikdə verilib, kitabın hə, hə, uşaqların kitabları var. Görürsüz? Bu hissəni birinci kvadratı, üzərinə gəl ikinci kvadratı, birinci ilə ikincinin hasilinin iki misli, bax görürsüz? İndi bunu bu vuruqlarına ayırmaqla bu hala salmalıyıq. İndi keçək çalışmalarımızın həllinə. Bax, fikir verim burda. Burda bax bu cədvəli çəkiblər. Mən də cədvələ görə burda qısa şəkildə yazdım sizin üçün ki, vaxtımız getməsin. Ya yayıb çoxhədli şəkildə yazıb, sonra yazılıb onu birinci həddini göstər, sonra yazılıb ikinci həddini göstər. Görürsüz, burada yazı birinci və ikinci həddinin ikimisini göstər. Sonra vuruqlarına ayır. Fikir verin burda. Vuruqlarına ayır. Biz də baxın burda. Biz bilməliyik ki bu burda hansı düsturdur. Yəni yenə dediyim kimi. Düstur şəklində biz həmişə uşaqlara mən öyrədirəm ki, birinci ilə ikinci, axırıncı ilə yəni baxırıq. Yəni ortadakına baxa bilmərik niyə? Çünki ortadakı nəyinsə kvadratı deyil yəni 2 mislidir ortadakı. Ona görə bu verir bizə çıxma olar ikən mən bilməliyəm ki, bu bizə verir p çıxılsın künün kvadratı. Bu bu düsturdur. Düzdür? Və o deyir ki, ayır bunları. Birinci hədddir hansıdır? Yəni bilmən uşaqlar deyirəm birinci vurulsun ikinci, və 2 vurulsun birinci ilə ikincinin hasilinin 2 misli. Bax görürsüz 2 vurulsun birinci ilə ikinci ə e, belə də deməyə olar və yaxud deyəcək ki, birinci ilə ikincinin hasilinin 2 iki misli də deyə bilərik. Demək, birinci həddimiz burada p-dir. İkinci həddimiz nədir? q-dur. Yazıb ayırıb. Sonra deyir ki, birinci və ikinci həddinin hasilinin 2 misli hansıdır burada? Yəni birinci ilə ikincinin hasilinin 2 iki misli. Görürsüz? 2 vurulsun p vurulsun q-dur. Ortada yazılır. Salam, 7-ci sinifdir. Bu gün 7-ci sinifdir. E, sabah 8-ci sinifdir. E, dünən 6-cı sinifdən keçdik, yəni 7-ci sinifi keçmişdik, müxtəsr vurma düsturlarını. Bu gün onun ardıdır. 8-ci sinifdə keçmişik. Sabah onun ardını keçərik. E, 6-da keçmişik. Yəni e, hər gün bir sinifin ardını davam eləyərik. Bu gün 7-ci sinifi keçmişdik, indi onun ardıdır. Hər gün bir sinifdən davam eləyərik. Düzü bir az qonaqlarımız var. Ola bilsin səslər də gələr, amma yenə də çalışdığım gedər uşaqlar gözləyir deyə yazmalı idim. Demək, bunu yazdık. İndi deyir, vurğularını ayır. Biz yazdık, nə istirdi onlar yazdık. Vuruqlarını da ayırmışıqdı. Budur, vurğularını ayırma, yəni fikir verim burda. İndi yazacam. Vuruqlarını ayıranda söhbət nədən gedirdi? Ayırmışdım buda. P - çıxırsın, künün kvadratından olacaq p - q neçə dənədir? 2 dənədir. Vurulsun bir dənədə p - q. Bax fikir verirsiniz? Vuruqlarına ayırdıq. Arasında vurma var. E, Görürsüz? Belə bir şey. İndi biz burada ikinciyə keçərik. Fikir verin. İkinci uşaqlar özləri də eləyə bilər. Mən yenə sizin üçün eləyirəm. Bax mən sizə dedim ki, elə bir vuruqlarına ayıranda elə bir baxırıq ki, Burda 64 nəyin kvadratıdır? 8-in kvadratıdır. Ona görə mötərizədə yazırıq. 8. Bir də axırıncıya baxırıq, üzərinə gəlinsin x-ə. Fikir verin, bunun kvadratı. Mən bunu vuruqlarına ayırdım. Və burda soruşur bizdən ki, birinci hədd hansıdır? Birinci həddimiz 8-dir. İkinci həddimiz nədir? X-dir. Burda yazıram X ikinci həddin aşağısında. Bax kitabda da verir bu cədvəli. Mən sizin üçün burada köçürtmüşəm ki, cədvəli həllini sadəcə yazacağam, göstərəcəyəm. Sonra deyir ki, birinci və ikinci həddinin hasını 2 misli. Bax, biz necə deyirik? Birinci və 2 vurulsun birinci, ikinci birinciyə vuran da, yəni 8-ə vuran da nəçə eləyir? 16 vur 2-ci. Görürsüz var burda 16x. 2 vurulsun 1-ci vur 2-ci verdi bizə bu 16x-i. Düzdür? Yenə yəni, yazıram burda 2 vurulsun 8 vurulsun x. Yəni 2 vurulsun 1-ci vur 2-ci. Görürsüz? Bunu mən tətbiq elədim. Soruşurdu ki, deyirdi ki, 1-ci və 2-ci həddinin hansını, ikisini yaz. Mən də yazdım. İndi də soruşur ki, vuruqlarına ayır. Vuruqlarına ayıranda artıq mən burada bunu yazmışam, söhbət nədən gedir? 8+x-dən. Və 8+x-i mən 2 dəfə yaza bilərəm. Çünki üstündə 2 var, onun kvadratıdır. Düzdür? Kvadratıdır, burada q yazmışdım, kvadratıdır və mən də 2 dəfə yazıram. 8+x+8+x kimi yazaram. Görürsüz buradan. Yazdım. İndi keçirəm hansına? 1 - 2z üzərinə gəl z-nin kvadratı. Yəni baxaq görək, yəni uşaqlar özləri bunu ə, daha asandır. Budur. Uşaqlar bunu yaza bilərlər. Məni Mən yenə sizlər üçün işləyirəm. 1 fikir verin. Çıxma olanda hökmü mütərizədə demişdim ki, çıxma olar. 1 - söhbət gedir z-dən dettən kvadratı. Niyə? Çünki birinci ilə ikincinin hasının 2 iki misli. Burada 2-ni nəyə vurub? 1-ə vurub, bir də z-ə vurub da. Ona görə birinciyimiz, yəni birinci həddimiz olacaq 1. İkinci həddimiz söhbət gedir z-dən. Və bunların hasının 2 misli. 2 vurulsun 1 vurulsun z. Ona görə 2z eləyib burada görürsüz? 2-ni 1-ə vuranda, z-ə vuranda eləyib 2z. Və indi açırıq bunu. 1 - z-nin kvadratını yazacaqyıq. 1 - z yenə vurulsun 1 - z kimi. Fikir verin, işləyirik. Yəni vuruqlarını ayırdıq. Vuruqlarını ayırmaq, yəni mötərizələrin arasında vurub ə, yazırıq. İndi fikir verin. Yenə də gəldi, çıxdı bu hissəyə a kvadratı + 36 + 12a. Burada bəzi uşaqlar çaşa da belirlər ki, yəni 12a yəni nəyin kvadratı eləyir? Hmm. 12-nin heç bir şeyin kvadratı elənmirsə biz digərinə baxırıq. Ola bilər ki, yəni toplananların yerini dəyişəndə cəm dəyişmir. Elə deyil? Ona görə biz 12 a ilə 36-nın 36 yerini dəyişə bilərik. Yəni düşünək ki, 36 bilirik ki, yəni burada artıq görsənirik ki, 36 nəyinsə kvadratıdır. Ona görə mən yazıram, burdan görsənirik ki, a-nın kvadratı a-dır plus fikir verin, 6-nın kvadratı. Demək 1-ci həddim olacaq A. A 2-ci həddim olacaq 6. Və onun hasilinin 2 misli. Yəni fikir verin 2 vurulsun A vurulsun 6. Bax gördüz 2 vurulsun A vur 6 verdib 12A-nı. 12 a-nı verdi. Elədir. Yəni ola bilər ki, burada yer dəyişmə olsun. Sadəcə çaşdırır bizi. Kitabda yazanlar çaşdır uşaqları. Görüm hələ uşaq dərsi qavruyubmu? Yoxsa yəni, uşaq da məncə qavruyur. A+6-nın kvadratı. Birinci həddimiz A-dır, ikinci həddimiz 6-dır. Onların hasilinin 2 misli. Bax yazırıq burada 2 vuruqlu A vuruqlu 6. Mən vuruqlarına ayır deyir. Mən də onu zəhmət çəkirəm burada. A+ 6-dan 2 dənədir. Və mən onu 2 dəfə yaza bilərəm. A plus, yəni topluyuram 6 ilə. Yəni, eee, yazanda üstünə kvadrat kimi də yazırıq və yaxud vuruqlarına ayır deyir. Mən də onu zəhmə çəkirəm 2 dəfə yazıb göstərirəm. Sonra 1/5, bax fikir verin. Burada da uşaqlar eee e, baxır bura, fikir verin, bunu indi düzdür şəklində salaq. Düzdür, şəklin sonunda yenə də baxıram ki, bu bayaqki kimi yerini dəyişib. Burada 1/5 -də x p-ni əvələ yazıb. Budakı heç bir n-in kvadratı deyil, n-in isə kvadratını vermir. Elə deyil? Ona görə mən e, nəyə baxıram? Üstündə kvadrat olanlara və yaxud da ki, 1/25 n-in isə kvadratını verir də, düzdür? 1/4-də. E, Ona görə mən yazacam nə? Birinci yazaram. 5/1 söhbət bundan gedir, bir də bundan gedir. 5/1 P üzərinə gəlsin 1/2 x-in kvadratı. Və fikir verin, birinci həddim 5/1-dir. 5/1 P-dir. Onu istəyir bizdən. İkinci həddim olacaq 1/2 x. 1/2 x-dir bax fikir verdim deyir onların hasilinin 2 misli. 2 misli 2 vurulsun 1/2 x vurulsun 1/5 p. İndi baxın görək bu 1/5 xp-ni bu verirmi? Bu. Bu verməlidir bizə 1/5 xp-ni. Yəni yerlərini dəyişib əsadəcə uşaqları çaşdırıblar. Burada uşaqlar ixtisar olunmanı bilir, ixtisar etməni bilirlər. 2 ilə 2 ixtisar gedir. Düzdür? Qalır 1/5 XP. Yəni verdi. 1/5 XP-ni verdi. Demək, birinci və ikinci həddin hasilinin 2 misli budur. Görürük? Budur. Və ə deyir ki, bunları vuruqlarına ayır. Mən də indi bunu vuruqlarına ayıram. Nəyi vuruqlarına ayıram? Bax bunu. Bunun üstü 2-dir bu mötərizənin üzər 2-dir üstü üstü 2-dir və mən bunu 2 dəfə özü özünə vurma deməkdir. Məsələn 5-in kvadratı nə demək idi? 5 vur 5 deməkdir. Deməli mötərizənin də üstündə 2-yə ya və yaxud 3 neçə olarsa, həmin mötərizənin üstündə neçə dənədirsə biz onu o qədər özü özünə vururuq. Və mən yazıram burada 5/1 P üzərinə gəl 1/2x bir dəfə bir dəfə də vurulsun yenə özü. 1/5p üzərinə gəl 1/2x. Bax, vurduq, yazdıq. Qaldı axırincisi = İndi fikir veririk burada. Yenə də baxaq görək kvadratlar verilib. Olanın kvadratlarına baxırıq. Kvadratlarına baxırıq. 0.25 0.20miş. Əgər eşidirsəsiniz səssəmi bir ə, bir şey yaza bilərsiniz oradan. Ə, uşaqlar mənə dedilər internet getdi. Yəni bilmirəm internet gedib yoxsa eşidirsiz məni. Əgər yaz görsənirsə mənə bir də nə oradan. Nə edə bilərəm ki internet getməyib. Əgər dinləyən varsa dərsimizi biz davam eləyək. Mən amma başa salıram, çünki sonradan yükləyərəm. E, Storya yükləyərəm. Hmm, gecikənlər baxa bilər. Demək, 0.25 hmm, nəyin kvadratı? M-in kvadratı. 0.25 M-in kvadratı verir bizə 0.5 M-nə söhbət gedir. Çıxma varsa, biz burada hökmən çıx qoyuruq. Ə, və burada 4y-nin kvadratıdsı, deməli söhbət 2y-dən gedir. Yəni 2y-nin kvadratı verəcək bizə 4y-nin kvadratı. Deməli burada 1 kvadrat qoyuram. Yenə də bizim birinci həddimiz olacaq budur 0.5m-dir. İnternet getmişdi, hə? Desin, internet şallah gəldilər ki, internet getib. Əgər görürsüzsə yani bir bir şey yazabilirsiniz yani görsenizse bir işare koyabilirsiniz yine de ee, fikir verin burada Ə, burada birinci həddimiz 0.5 m-dir. İkinci həddimiz ikinci həddimiz gəlir, çıxır 2y-dir. Səhv etdim, 2y-dən gedir. Və onların hasilinin 2 misli, yəni 2 vurulsun. Fikir verin. 2y, yəni mən birinci, ikincini yazım, sonra birincini yaza bilərəm. 0.5 m. Həqiqətən də mən bunları vursam bir-birinə, 2-ni 2 iki vursam 4 4-ü də 0.5-ə vursam eləyər 2. Baxın. Burda axı 2mnmy verilib, baxı, düzdür? Mən həqiqətən də burdur 2-ni 2, 2 vursam 4, 4-ü 0.5-ə vursam eləyir 2my-i verdi bizə. Və mən bunu vuruqlarına ayırıram, vuruqlarına ayırıram. Olur, ə, yenə də bu əvvəldekini, bu kvadrat iki var. Mən Görsənirmi? Yəni izah elədiklərim görsənirmi? Yəni bizdədir, yoxsa necə? İnternet gedir, gəlir deyə. Biz internet çəyibdir. Yəni əgər görsənizsə, zəhmət olmasa bildirərsiz. Burdan 0.5m çıxılsın. 2ydir, bir də yenə də onu vururuq 0.5 m - 2y kimi yaza bilərik vurqlarına. Sizin üçün ayırdım. Görsənirsə, zəhmət olmasa bildirərsiz. Heç olmasa bir salamla yazın ki, mən bilim ki, görsənir, yəni aydın görsənirmi? Biz keçirik indi e, növbəti çalışmaya. Növbəti işə keçirik. Burada ə, çalışma 4-də özünüz görürsüz 122 səhifə 122-dir. Çalışma 4-də deyir ki, ikinci toplananı iki eyni bir hədlinin cəmi şəklində göstərin və çoxhədlini qruplaşdırma üsulu ilə vuruqlarını ayırın. Bax, burada biz artıq ə yenə də dediyim kimi bunu bu ə, misalları biz fikirlərin burada görsənir. Bu misalları biz nə edərik? Yəni düstur şəklinə salarıq. Özləri açıblar. Biz özümüz onu düstur şəklinə salarıq. Əgər yenə yəni, görsənirsə, baxan varsa, zəhmət olmasa bildirənsiz. Deməli, çalışma nömrə 1-dən başlayırıq. Nömrə 4-dən başlayırıq, yəni birincisini. A variantından başlayırıq. A variantında 81 a-nın kvadratı üzərinə gəl 18 ab üzərinə gəl b-nin kvadratı. Fikir verin, bərabərdir. Bərabərdir. Biz bunu düstur şəklindən salırıq. Düstur şəklindən salanda, yəni bunun ə, biraz uzun yolu da var əslində. Mən daha asan usulla uşaqlara baş salıram. Yenə yəni xahiş edirəm, əgər baxan varsa, qulaq asan varsa, bir sözlə yazardız. Çünki uşaqlar mənə də dənəcə xəbərdarlıq edirlər ki, Wi-Fi zəyifdir. Mhm. Mən yenə də başa salıram. Burda fikir verin, 81 a-nın kvadratı, düzdür? Mən bunu necə yaza bilərəm? Nəyin kvadratı da 81 a-nın kvadratı? 9 a-dan söhbət gedir. 9 a-nın kvadratından söhbət gedir. Elədir. 18 ab-ni də mən yaza bilərəm axı deyir burda 2 misli. Yəni düzdür? Mən bunu ə, ə, yaza bilərəm ki, iki eyni ədədin təkrarı, yəni iki eyni ədədin cəmi şəklində bunu ə, yaza bilərəm. Yəni bunu da yaza bilərəm. 9AB, düzdür? Bir də +9AB kimi yaza bilərəm. Üzərinə gəlensin B-nin kvadratı. Bərabərdir. Bərabərdir. Fikir verin. Bərabərdir. Burda bununla bunu da ə hər ikisində nə çıxır mötərizə xaricinə? 9a çıxır mötərizə xaricinə. 9a-nı çıxartsam mötərizə xaricinə qalır burada birinci də qalır 9a. Burada 9a çıxıb xarici nə qaldı burada? Plus +b. Elədir? İndi keçirik bu ikisinə. Üzərinə gəlinsin. Burada da hər ikisində nə var? b var. Və mən b-ni çıxardıram mötərizə xaricinə. b-ni çıxartdım, qaldı 9a üzərinə gəl bərabərdir. Hər ikisini bağını alındı mötərizələrdə. 9a + b 9a + b. Mən bu 9a + b-ləri də mötərizə xaricinə çıxara bilərəm. 9a + b-ni çıxartdım mötərizə xaricinə. Vururuq. Burda nə qaldı? 9a 9a + b qaldı bununda. Bunu da çıxartmışdım yerinə. Yerində qaldı b. Fikrin. Bunu çıxartdım. Bax budur qaldı yerində 9a plus bu plusdur. Burdan çıxartmışdım 9a plus b-ni, nə qaldı yerində? b qaldı yerində. Və bağladım, vuruqlarına ayırdım və axırda nə həyət ki nə yazacam? 9a üzərinə gəlsin b-nin kvadratı. Yəni iki ifadənin cəminin kvadratını verdi. Mən əslində uşaqlara bu uzun yolla çox da ə uşaqlarla getmirəm. Deyirəm, yəni ki, bu uzun yoldan getməyə ehtiyac yoxdur. 1-ci ilə axırıncını, yəni 2 iki, ikisinə baxsın ki, yəni nəyin kvadratlarıdır bunlar və 1-ci ilə 2-ci axırıncıya baxanda və ə, özləri onu görə dillər. Məsələn, keçək məsələn burda B bəndinə keçək. Fikir verin B bəndində. B bəndinə keçək. Yazıb ordakı 100 x kvadratı y kvadratı çıxılsın 20x y üzərinə gəlensin 1. Bərabərdim. Uşaqları həmişə başa salıram ki, 1 buna baxın, bu nəyinsə kvadratını verir də. Düzdür? Söhbət 100-dən gedir. 100 110-un kvadratıdır. X-dən 1 də y-dən söhbət gedir. E, gedir. Əgər görsənirsə, zəhmət olmasa bildirəsiniz. Tayyər. Dan yəni, heç kimə heç nə bildirmir. Dayanıb mı bu efir? E, zəhmət olmasa bildirərdiz əgər başa düşən varsa, zəhmət olmasa bildirərdiz. Yenə də mən davam edirəm. Yenə yəni, söndürmək istəmirəm. Hə, e, demək, başladıq. Bu nədir bizə? 100-dən söhbət gedirdi, burada qalmışdıq. Demək, 100 özü 10x y-dən söhbət gedir və əgər burada çıxma varsa, mən uşaqlara həmin baş salmışam ki, mötərizənin içərisində çıxma olacaq və bir də ki, 1-in kvadratıdır. Demək, 1-dən söhbət gedir. Üzərinə də kvadrat qoyuruq. Demək, 1-in kvadratı 100 x-in kvadratı y-in kvadratı. Necə demişdik? 2 vurulsun 10 * 20 = 1 verdi bizə 20x2 düzdür. Üzərinə gəl 1-in kvadratı da bizə verir 1-i. Və bu ödədi bizdə bu misal bu şəkildə olar. Və 1-i də yazım, qalanlarını uşaqlar özləri yazar. 25 a-nın kvadratı - 70 ab üzərinə gəl 49 b-nin kvadratı Yəni heç kim heç bir şey bildirmir. Əgər görsənirsə, zəhmət olmasa orada biriniz bir şey yazsın ki, mən bilim ki, aydın görsənir.